Görməsiz el adamlara xoş deyə yalan danışmaq elə zövq qalır da, ləzzət alır. Otur hiss bu məsələn bu məcburiyyətən yoxdur ə yalan danışasan. Ləzzət alır da yalan danışır. Xoş deyir. Gündəki 3 dəfə yalanları ürəyə partlayar bunun. Bu xarakterdir artıq. Bu xarakterdir. O xarakterlər də başlayır uşaqlıqda. Battan oradan başlayır. Hədisləri də ayrılıb ağlar. Hərdan yalan danışanlar, xarakter yalan olanlar. O məni yalan danışır bəşər. Adətən bu iki köçə qaydadır. 1. Hansı bir zərəri özündən dəf eləmək istəyir, ziyanı özündən dəf eləmək istəyir. Ona görə yalan danışır. Düz danışsa bir ziyan gələcək. O ziyanı dəf eləmək üçün. 2. Hansı bir xeyirə əldə eləmək istəyir? Xeyir, mənfəətə əldə eləmək istəyir. Bir də düz danışsa 100 manat qabaqdır. Dü məsələn 100 man belə şərti dedim də indi 100 var, 1000 var, 10000 var. 100 var. Baxırdə kim arda yığılacaq?